Əziz və hörmətli həmvətənlərimiz, hamınızı xoş gördük. Bugünkü verilişimiz yenə də təkrar olaraq huzurunuzdayıq. Canlı yayınımız başlayır. Səşənbə günü, salı günü, ikinci gün verilişimiz iki bölümdən ibarətdir. Birinci bölümdə qulluğunuzda mənəm və ikinci bölümdə isə Sayın Cavad bəy İsmail bəyli və Sayın Maşallah bəy Urmiya Gölü haqqında danışacaq Sayın Doktor Maşallah Rəzmi. Bugünkü programında Urmiya Gölü ilə araşdırdığı yazıların devamında, silsilə yazılarının araşdırmalarının devamında bugün yenə də sizinlə birlikdə olacaq, danışacaq. Verişimizin birinci qismətində isə Azərbaycanımızın çox dəyərli, Şimali Azərbaycanımızın çox dəyərli millət vəkillərindən biri sizinlə olacaq, bizimlə olacaq canlı verilişimizdə, programımızda. Təqribən bir saatlik programımız Sayın Gənirə xanım Paşayeva ilə olacaq, millət vəkili. Mən bu fürsətdən istifadə edib bir neçə anons bildirmək istərdim. Güney Azərbaycanda bildiyiniz kimi Urmiya Gölünün quruması vətənimizin tamamen məhv olması məsələsidir. Urmiya Gölünün quruması, əslində Urmiya Gölünün qurudulması. Quruması kəlməsi də düz dəyər Behruz bəy haqqının dediyi çox haqlı bir kəlmədir. O qurumur, onu qurudurlar. Urmiya Gölünün qurudulması ilə Azərbaycanın məhv olması tamamən, həm cənubun, həm şimalın məhv olması artıq biz gözümüzün önündədir. Bunun üçün indi iki həftədən artıqdır ki, həmvətənlərimiz Güney Azərbaycanda üsyan ediblər. İran dövlətinin bu siyasətinə qarşı təzahüratlar, piketlər devam edir. Bu şənbə günü nə isə ən azı 5 dənə şəhərin təzahüratı bəlli olubdur. Urmiyada, Təbrizdə, Qoşaçayda, Sulduzda təzahüratlar elan olunubdur. Və o biri şəhərlərdən də təzahüratlar elan olunmaqdadır. Bizim bildiyimiz qədər Ərdəbil və Ərdəbil ostanında olan Muğanın, Germinin, Meşkinin, Sarabın, üzr istəyirəm, Xalxalın təzahüratları, piketləri hazırlanır və iki günün ərzində hamısı elan olunacaq bizə gələn məlumatlara görə və bu təzahüratlar, piketlər devam edəcəkdir. Bildiyiniz kimi Tehranda da piket elan olunubdur, amma Azadi stadionunda cümə günü traktor və istiqlal müsabiqəsində. Eyni zamanda Zəngənda və Həmədanda da piketlərə hazırlıqlar gedir. Həm vətənlərimizin, milli faallarımızın bir hissəsinin istəklərinə görə hər həftəyə bir ad seçilir. Hələ ki, bura qədər bu həftəyə mübarizə, üzr istəyirəm, ayağa qalxma həftəsidir bu ad olaraq, amma biz onu elan etmirik, çünki əksəriyyət hələ fikirlər yığılır bir yerə. Hər həftəyə də milli faallarımız bir ad seçəcək və faallarımızın tərəfindən elan olunduqdan sonra biz də Günas TV-dən o həftənin adı ilə təzahüratlara, piketlərə yayılan bilgiləri biz buradan elan edəcəyik. Üzümüzdəki olan bir neçə günün ərzində yenə də Azərbaycanın şəxsiyyətləri, Güney Azərbaycanın şəxsiyyətləri, təşkilatlarının hamısının Güney Azərbaycan televiziyonundan canlı olaraq özlərinin səsi ilə mesajlarını biz yayacaq üzümüzdə olan şənbə günü haqqında. Və bu arada əlbəttə ki, İran rejimi də görür ki, millət ayağa qalxıbdır, müəyyən qədər qarşısını almağa çalışdı, eləyə bilmədi. Amma indi bizləri aldatmaqla məşğuldur, güya arazdan su çəkmək istəyir, güya bilmirəm, Kürdistandan ora su çəkmək istəyir, bilmirəm, nə eləyir, nə eləyir, amma əsli məsələ ki, bəndilər açılsa Urmiya Gölünün canı qurtarar, ondan danışmır. Onun üçün bu vətən yolunda mübarizəmiz, vətənimizin azadlığı yolunda, yəni canını qurtarması yolunda, söhbət burada ölüm-dirim davasıdır. Mübarizə devam etdikcə rejim geri oturacaq, əmin olun. Amma əgər biz məsələni ortada buraxıb geri qayıtsaq, o aldığımız səngərlər də, imtiyazlar da əlimizdən gedə bilər. Bir tərəfdən Güney Azərbaycan məsələsi bizim Güney Azərbaycanda ən önəmli məsələmizdir. O bir tərəfdən əlbəttə ki, bu bütöv Azərbaycanın məsələsidir.
Cənubun, şimalın məsələsidir. Çünki o göl quruyandan sonra şimalın da torpaqları zəhərlənəcək o duzlarla, küləklərlə. Hamısı batacaq. Öbür tərəfdən üçüncü baxımdan bu bizim bütün Türk dünyasının, Türklərin də məsələsidir. Biz dəfələrdən keçmişdə danışdığımız kimi 7 il Günas TV verilişlər yayır. Bu 7 ilin içinde biz iddia eləyə bilərik ki, PKK'ya qarşı, Erməni daşraqlarına qarşı ayrı-ayrı bizim Günas TV'dən yayılan verilişlərlə Azərbaycan televizyonlarında veya Bakı, üzr istəyirəm, Türkiye televizyonlarında yayılan verilişleri bir-bir üz-üzə qoyanda heç birisi bizim qədər bu işlere önem vermeyiblər. Bunun için biz fəxr edirik, amma kimsenin boynuna minnət də qoymuruq. Çünkü bizim məsələmizdir. Biz de Türk'ük, Türk'ün problemi bizim de problemimizdir. Ve belə bir günlerde biz hem de bu kardeşlerimizden, özellikle can kardeşimiz, bir milletik, Türk dünyasından çok büyük gözləntilərimiz de vardır. Bugünkü həmsöhbətimiz Azərbaycanımızın en değerli millet vəkillərindən ve Güney Azərbaycana hamıdan çok en azı biz görürük gözümüzden gördüğümüze inanmak istedik. Can yandıranlardan biri Sayın Milletvekilimiz Gənirə Hanım Paşayevadır. Təəssüflə canlı programımızı video ilə izləyə bilmirik, amma telefonla canlı olarak Gənirə Hanım bizimlədir. Gənirə Hanım həm milletvekili, həm Azərbaycanımızın ən dəyərli sözünü deyə bilən igid insanlarımızdan biridir. Bizimle olduğu için çok teşekkür ederiz. Çok meşgul zamanından hiç olmasa bir saat söz verip ki bize ayırabilibdir. Biz çok minnettarlığımızı bildiririk. Ve Gənirə Hanım size hoş geldin deyirik, teşekkür ederiz. Bugünkü gün bizim bu derdimizle derdimizin hakkında bizimle hem sohbet olduğunuz için bilirim sizin de derdinizdi. Mən mikrofonu əvvəl sizə verim, bir neçə sualım olacaq. Buyurun. Axşamınız xeyir olsun, Əhməd bəy. Hər vaxtınız. İlk öncə mən dünyanın hər yerində yaşayan insanımızı salamlamaq istəyirəm və onu vurğulamaq istəyirəm ki, xüsusilə bizim Güney Azərbaycanımızda olan qardaşlarımızı, bacılarımızı salamlamaq istəyirəm. Neçə günlərdir demək olar ki, biz yata bilmirik. Çünki fərqi yoxdur, bu bizim vətənimizin bir hissəsidir. Güney və Quzey Azərbaycan bizim hər iki tərəf, yəni bu vətənimizin parçalarıdır. Çox təəssüf ki, tarixin müxtəlif dövrlərində bizim millətimizi, bizim vətənimizi, bizim torpaqlarımızı parçalanıb Rus və İran imperiyası arasında. Amma bizim vətənimizin bir hissəsidir Urmiyamızda baş verən hadisələr. Və orada baş verən hadisələr, orada olan məsələlər təbii ki, çox ciddi şəkildə bizi də narahat edir. Və demək olar ki, bizim də yuxumuz sizi qədər ərşə çəkilib. Birincisi ona görə ki, Urmiyanın bizim tariximizdə, Azərbaycanın tarixində, millətimizin tarixində çox böyük rolu olub. Yəni bizim millətimizin şərəfli tarixində Urmiyanın çox böyük yeri olub və Urmiya gölü bizim sərvətimizdir. Və Urmiya gölü UNESCO-nun qorunan siyasındadır, qorunma siyasındadır. Və bu günləri Urmiya gölünün mən ona quruması yox, qurudulması deyirəm. Urmiya gölünün görə-görə bilərəkdən qurudulması bu bizim Urmiyadakı insanımıza qarşı həyata keçirilən mən bunu bir zülm kimi, bir diskriminasiya kimi qiymətləndirirəm. Çünki Urmiya gölünün quruması bizim oradakı insanımızın varlığına, bizim oradakı tariximizə çox böyük bir təhlükədir. Çox təəssüf ki, bu məsələ artıq neçə illərdir görünürdü ki, bu proses gedir. Amma çox təəssüf ki, İran rejimi, İran rəhbərliyi bunun qarşısının alınması üçün heç bir addım atmırlar. Yəni, İran rəsmiləri bunun qarşısının alınması, çünki bu gölün qurudulmasının qarşısını almaq əslində o bəndlərlə bağlı problemlər həllini tapsa, çoxdan öz həllini tapa bilərdi. Amma bunu həll etmirək, sanki bilərəkdən belə bir siyasət yürüdülür. Və indi də o çıxış yolları kimi ortaya atılan məsələlərdə də görünən odur ki, səmimi bir çıxış yolları deyil. Bu zamanda istəyirlər ki, Azərbaycan dövləti ilə Şimali Azərbaycanla hansısa bizim güneydəki qardaşlarımız üz-üzə gəlsin və s. kimi məsələlər. Amma məni ən çox narahat edən məsələ təbii ki, bir Azərbaycan türk olaraq, bir Azərbaycanlı olaraq Urmiya gölünün belə bir faciəli aqibətlə
baş başa buraxılması və bunun bu faciənin önlənməsi üçün addımın atılmaması ilə yanaşı bizim insanımızın dinç etiraz səsinin dinlənilməməsidir. Yəni insanlar Urmiyada, Təbrizdə küçələrə çıxaraq bu prosesi durdurun, Urmiya gölünün qurudulmasının qarşısını alın deyə insanlar sadəcə haqlı şəkildə öz etirazlarını rahat şəkildə belə deyək etirazlarını bildirirlər ki, bizim fikirlərimizi eşidin, bizim bu etirazlarımızı eşidin, amma insanlarımızın bu etirazlarının eşidilməsi əvəzinə insanlarımıza qarşı təzyiqlər göstərilir, zülm edilir, hədələr, qorxular, insanların həbs olunması, həbs olunan olunmaqla yanaşı bu etirazda iştirak edən adamların həbs olunması, ailələrinin təzyiq olunması, təqib olunması, onların belə deyək, hansısa əlaqələrinin, ailələrinin ətrafla əlaqələrinin kəsilməsi bu çox ciddi şəkildə bir represiyadır. Yəni orada bu haqlı şəkildə səsini qaldıran insanlara qarşı həyata keçirilən bu represiyalar, bu həbslər, bu təzyiqlər, bu təqiblər bu bizi çox ciddi şəkildə narahat edir. Mən sosial şəbəkələr vasitəsilə də paylaşdım. Bizim insanımızın o üzünün, başının tökülən qanı bu bizim hamımızı dünyanın harasında yaşayırsa yaşasın, hər bir Azərbaycanlının, Azərbaycan türkünü, hər bir türkü narahat etməlidir. Bizim oradakı insanımızın səsini dünyanın hər yerində yaşayan mən sizin televiziyanız vasitəsilə bunu çox açıq şəkildə çağırıram. Bütün Azərbaycan türklərini, bütün türk insanını, özünün türk hesab edən hər bir insan buna sadəcə laqeyd nə baxmamalıdır, nə qalmamalıdır. Bizim oradakı insanımızın, qardaşlarımızın, bacılarımızın səsinə səs verməlidir və onların başına gətirilən bu müsibətləri dünyanın hər yerində yaşayan insanımız dünyanın dörd bir tərəfinə çatdırılmalıdır. Yaşadıqları ölkələrin rəsmiləri olsun, mətbuatı olsun, qeyri-hökumət təşkilatları olsun, beynəlxalq təşkilatları olsun. Davamlı şəkildə bu səsi ciddi şəkildə hər yerə duyurması lazımdır, duyurmamız lazımdır bizim insanımızın, həm Azərbaycan türklərinin, həm bütün türk dünyasının bu səsi duyurması lazımdır. Çünki əslində bu bir, belə deyək, növbəti bir mərhələdir. İnsanımız artıq, belə deyək, Urmiya gölünün qurudulması insanımız üçün artıq, belə deyək, bir son qığılcım oldu. Çünki bizim insanımızın İranda yaşayan Azərbaycan türklərinin haqlarının davamlı şəkildə pozulması, onların haqlı tələblərinin qulaq ardına vurulması, eşidilməməsi təbii ki bizim insanımızı ciddi şəkildə artıq belə deyək, rahatsız edən bir məsələdir. Mən bunu açıq şəkildə hər zaman deyirəm və bugün sizin televiziyanızdan da açıq şəkildə deyirəm. Dünyada, bugün 21-ci əsrdə dünyada mənə belə bir ölkə göstərin ki, o ölkənin təxminən əhalisinin yarısı bir millətin nümayəndəsi olsun, amma bu dövlətin əhalisinin yarısı ki, bir millətin nümayəndəsidir, o öz ana dilində təhsil alma imkanlarına malik olmasın. Varmı belə dünyada belə bir ölkə? Dünyanın heç bir yerində belə bir ölkə yoxdur, amma Azərbaycan türkləri İranın içərisində ana dilində təhsil alma haqları ki, onlar konstitusiya ilə bu haqlara malikdirlər, amma bu haqların heç birini istifadə edə bilmirlər. İnsanımızın mədəni haqlarının, digər haqlarının pozulması və bu günləri də bu cür proseslərin çox təəssüf ki, getməsi artıq bu belə deyək, ciddi şəkildə insanımızın əsəblərini də ciddi şəkildə təbrini də ciddi şəkildə pozan bir məsələdir. İkinci bir tərəfdən artıq insanımız buna öz etiraz səsini qaldırır. Necə ola bilir ki, düşünün ki, İran dövlətinin vətəndaşının yarısı, yəni öz tarixi ata-baba yurdunda yaşayır Azərbaycan türkləri və İran dövlətinin Cənubi Azərbaycanda yaşayan Azərbaycan türkləri, İranın müxtəlif bölgələrində yaşayan Azərbaycan türkləri İran dövlətinin əhalisinin yarısıdır. Amma bu dövlətin vətəndaşının yarısının Azərbaycan türkü olmasına baxmayaraq, onların canı canından, qanı qanından olan Azərbaycan dövləti vətəndaşlarına və Azərbaycan dövlətinə qarşı aparılan bu siyasət təbii ki, bizim insanımızı da artıq əsəbdən və çilədən çıxaran bir məsələdir ki, Azərbaycanın torpağının 20%-ni işğal edən Ermənistanla 1 milyon Azərbaycan türkünün 20 ildir evinə dönə bilmir. Təbii ki, bu təkcə şimalda yaşayan Azərbaycanlıları narahat etmir. Bu cənubda yaşayan mənim qardaşımı, bacımı da narahat edir ki, onun qardaşı, bacısı 20 ildir öz evinə dönə bilmir 1 milyon insanın və bunları geri dönməyə imkan verməyən Ermənistanla, Ermənistanın rəhbərliyi ilə, İran rəsmilərinin, İran dövlətinin rəsmilərinin
Sıx münasibətləri tez-tez onları İrana dəvət etmək, Ermənistana səfərlər etmək, Ermənistana ciddi şəkildə yardım etmək və bugün Ermənistanı çox ciddi şəkildə dəstəkləyən və onun həyatda qalmasını, ayaqda qalmasını sağlayan əsas dövlətlərdən biri də İran dövləti. Və təbii ki, bu da mənim insanımı çilədən çıxaran bir məsələdir. Eyni zamanda Azərbaycana qarşı həyata keçirilən xoşa gəlməz siyasət, açıqlamalar, verilən açıqlamalar ki, siz son zamanlar o açıqlamaları eşidirsiniz ki, Azərbaycan dövləti əleyhinə verilən açıqlamalar olsun və yaxud da ki, Azərbaycanı cürbəcür yalancı-yalancı ittihamlarla mənim cənubdakı qardaşlarımızın, bacılarımızın gözündən salmaq, Azərbaycan güya ki, Azərbaycan dövləti vətəndaşları yaxşı müsəlmanlar deyirlər və s. və s. Əslində o, bizi bunlarda ittiham edənlər özlərinə baxmalıdırlar ki, onlar doğrudan mı yaxşı müsəlmandılar? Mən heç onları yaxşı deyil, belə deyək, özlərinə bir diqqətlə fikir verməlidirlər. Necə ola bilir ki, əgər doğrudan da belə deyək, bu açıqlamaların müəllifi olan bir dövlətin rəsmiləri necə ola bilər ki, 1 milyon müsəlmanı evinə dönməyə qoymayan, müsəlmanlara qarşı soyqırımı həyata keçirən, müsəlmanların torpaqlarını işğal edib, orada məhcidləri dağıdan bir dövlətlə bu cür sıx əməkdaşlıq edir, onlara dəstək açıqlamaları verir. Və bizim insanımız artıq İranın içərisindəki insanımız, Güney Azərbaycanın içərisindəki insanımız artıq bunu daha geniş anlaya bilir və təbii ki, bunlar insanımızı çox ciddi narahat edir və bunlar toparlanaraq insanımızın çox ciddi şəkildə haqlı etirazlarına səbəb olur. Və mən çağırardım ki, İran dövlətinin rəsmiləri təzyiq və təqib etməkdənsə etiraz edən, səsini qaldıran Azərbaycan türklərini, onların etiraz səslərini dinləməlidirlər ki, bu insanlar nə istəyir, nədir bunların tələbi? Çünki bu təzyiq və təqiblərlə, həbslərlə bir yerə varmaq olmaz. Yəni, insanları bu yollarla susturma metodları artıq dünyada öz aktuallığını itirir. Və bizim insanımız da öz haqlı tələbləridir. Onlar heç bir haqsız tələbi irəli sürmürlər. Urmiya gölü ilə bağlı olsun tələbləri, digər tələbləri, bütün tələblərində haqlıdırlar. Çox təəssüf ki, bu tələblər eşidilmir. Əvəzinə biz görürük ki, bizim oradakı insanımıza qarşı hansı təzyiqlər, təqiblər, represiyalar, əziyyətlər verir. Ona görə də təbii ki, bu bizi çox ciddi şəkildə narahat edir, çox bizi üzür oradakı baş verən hadisələr və bizim, mən istəyirəm ki, məni dinləyən, bizi dinləyən bizim İrandakı, Cənubi Azərbaycandakı qardaş bacılarımız bilsin ki, biz onlar qədər Urmiya gölü ilə bağlı narahatıq. Biz oradakı insanımızın bu gölün ki, qurudulması prosesi gedir, oradakı insanımız qədər bu prosesdən narahatıq. Çünki oradakı insan bizim insanımızdır və biz bunu təbii ki, belə rahat da baxa bilmirik. Onlar bilməlidir ki, biz də bundan çox narahatıq, biz də bundan çox üzülürük və onlar bilməlidir ki, biz onların könlümüzlə də, düşüncəmizlə də onların haqlı səsinin yanındayıq. Və mən istəyərdim ki, bizi dinləyən dünyanın hər yerindəki insanımız, biz fərqi yoxdur harada doğulmuşuq. İranda, Cənubi Azərbaycanda mı, Şimali Azərbaycanda mı, Gürcüstanda mı, Rusiya mı, dünyanın harasında doğulmağımızdan və harasında yaşamamızdan, hansı ölkənin vətəndaşı olmamızdan asılı olmayaraq, əgər biz Azərbaycanlıyıqsa, Azərbaycan türküyüksə, türk insanıyıqsa, biz bu məsələlərə laqeyd qalmamalıyıq və biz oradakı qardaşlarımızın, bacılarımızın haqlı səsini dünyanın hər yerində yaymağa və onların müdafiəsinə qalxmağa borçluyuq. Ona görə də mən hesab edirəm ki, indi mən oxuyuram ki, dünyanın müxtəlif ölkələrində belə etirazlara dəstək olaraq yürüşlər keçirməyə başlanılır, etirazlar edilir və mən çox sevinirəm ki, onlar, bizim insanlarımız bu prosesdə aktiv iştirak etməlidirlər və bu məsələdə geri çəkilməməlidirlər. Əgər Urmiya gölünün qurudulması prosesində bizim insanımız, belə deyək, bu prosesin durdurulması istiqamətində nail ola bilməsə, və o zaman, belə deyək, çox təəssüf ki, biz daha pis prosesləri müşahidə edə bilərik. Və bizim insanımızın başını da orada müxtəlif yollarla insanımıza güya ki, bunlar kənardan idarə olunan proseslərdir. Mən oxuyuram ki, bəzən rəsmləri səsləndirirlər. Artıq bu cür üsulları geridə qoymaq lazımdır. Bunu o ölkə eləyir, bu ölkə eləyir, o ölkənin barmağı var, bu ölkənin barmağı var, onların əli var.
kimi açıklamalardansa oturup insanların haklı etiraz seslerini eşidip o etirazları dinleyerek o problemleri halletmek lazımdır. Yoksa başka ülkeleri, kuvveleri suçlamaktansa o problemleri halletmek lazımdır. Çok təəssüf ki biz görürük ki bu məsələdə lazımi reaksiyalar gelmir. Ona göre de ben çok ciddi narahatlığımı bildirerek demek istiyorum ki Urmiya Gölü bizim için çok önemlidir. Dünyadaki her yerde yaşayan insanımız bilmelidir ve biz bu gölün belə deyək, məhv edilməsinə, görə-görə məhv edilməsi prosesinə heç birimiz seyirci laqeyd qalmamalıyıq və bu prosesin durdurulmasının mexanizmləri də çox sadədir. O su bəndlərindən bağlı məsələləri həllinə qoysalar, Urmiya gölü problemi bugün bu vəziyyətə də gəlməzdi və gələcəyə də başqa çözüm yolları axtararaq qardaşları üz-üzə qoymaqdansa içəridə o çözüm yolları daha çoxdur. Elə ona burada mən istərdim. Bizim insanımız, insanımız, hər yerdəki insanımız əl-ələ verərək artık bu cür insanımıza karşı haksızlıklara, adaletsizliklere son koyulmasına nail olmalıyıq ki, artık yeter. Ve ben beynəlxalq ictimaiyyeti, beynəlxalq təşkilatları da çağırıram ki, onlar da susmasın. Bir ülkenin içerisinde 30-40 kişinin haqqı pozulursa, hansısa bir haqqı, o dəqiqə bütün beynəlxalq təşkilatlar, beynəlxalq qeyri-hükumət təşkilatları hamısı tökülür ki, 30 kişinin haqqı pozuldu, 40 kişinin haqqı pozuldu. Bugün İranın içerisinde bu kadar Azərbaycan türkünün haqqı pozulur. Çox təəssüf ki, beynəlxalq ictimaiyyət, beynəlxalq təşkilatlar, qeyri-hökumət təşkilatları lazımı şəkildə buna reaksiya vermirlər. Bu günləri elə İranda onlarla insan həbs olunur bu dinc etirazını bildirdiyinə görə. Ona görə biz beynəlxalq təşkilatları, beynəlxalq qeyri-hökumət təşkilatlarını da çağırmalıyıq ki, bu prosesə ciddi şəkildə öz münasibətlərini göstərsinlər. Qəndirə xanım, çox-çox təşəkkür. Mən istəmədim sözün arasına girəm, çox da devamlı, gözəl olaraq fikirlərinizi bildirdiniz. Burada İran rejiminin, yəni mən birinci sualımı belə qoymaq istərdim bu danışığın içində. Rejim indi görür ki, millət ayağa qalxıbdı və bu məsələni da artıq hamı bildiyinə görə rejim özü də qəbul edir ki, bu rejimin özünün günahıdır. Onu qəbul edir. Amma həll yoluna gələndə, bir var ki, əvvəldə bunlar danırdılar, əvvəl deyirlər quraqlıqdır, yağış gəlmir. İndi bugün İranın Mərkəzi Məsləhət Şurası, Dövlətin Məsləhət Şurasının əsas tribünü Tabnaka yazıbdı ki, burada günahkar dövlətin məsullarıdır. Onu özləri qəbul edirlər. Artıq da bu ən yüksək səviyyədə məsuliyyət qəbul edilməkdir. Amma həll yoluna gələndə isə yenə də bizi aldatmaqla məşğuldurlar. Özlərinin dediyinə görə Urmiya gölünün qalanı da 2 ilə, maksimum 2 ilə quruyur. Buradan %60-ı quruyub. Öz mütəxəssislərinin fikridir bu. Ki düzdür də. Amma 2 ildə maksimum ömür verilir, zaman verirlər ki, bu tamamen qurusun. Eyni zamanda onun həll yoluna gələndə 5 illik plan çəkirlər. Yəni bu görünür ki, bu 5 illik planla Urmiya gölünü qurumaq, qurutmaq istəyirlər tamamen. 2 il keçəndən sonra o 5 illiyin ikisi keçəcək. Biraz da pul xərcləyəcəklər. Sonra deyəcəklər ki, artıq da Urmiya gölü qurudu. Ya bunu bir yenidən bərpa eləmək olmaz. Gəlin milləti buradan köçürdək. Bu yolların biri də həm də eyni zamanda şimalla cənubun arasında bir ixtilaf yaratmaq üçün həll yolu qoyublar. Araz suyun, Araz çayından ora su çəkmək. Araz çayı siz də bilirsiniz, hamı bilir ki, beynəlxalq bir çaydır. O neçə ölkənin arasından keçir. O İranın deyil. Necə ki Araz çayı tək Azərbaycanın da deyil. Belə baxanda. Onun üçün hər məmləkətin kənarından keçdiyi üçün hər məmləkətin oradan müəyyən bir miqdarda suundan istifadə eləməyə hüququ var. Bunlar istəyirlər, belə bir iş görələr ki, güya Araz çayını biz tamamen ora çəkmək istəyirdik. Amma o biri dövlətlər o cümlədən Azərbaycan etiraz elədi deyə biz daha çəkmirik və Urmiya gölünün qurumasının günahını yıxalar Azərbaycanın üstünə. Burada sizin fikriniz nədir? Bu haqda nə deyə bilərsiniz? Bilirsiniz, siz çox gözəl şəkildə bunu açıqladınız və analiz elədiniz. Biz bunu insanımıza daha geniş şəkildə Əhməd bəy çatdırmalıyıq. Ortaya qoyulan bu məkirli ssenariləri biz insanımıza geniş şəkildə çatdırılmalıyıq. Birincisi, siz çox gözəl vurguladınız ki, burada bir vaxt itkisi apararaq, belə deyək, ortaya bir ssenarilər atılır. Amma hansı ki, heç bu qədər zamanı gözləmədən Urmiya gölünün qurudulmasının dayandırılması prosesi var. O su bəndləri ilə bağlı bilirsiniz ki, məsələlər var ki, o mexanizmlər işə düşərsə, gölün qurudulması prosesinin qarşısı alına bilər. Əgər bu neçə il çəkəcəksə, təbii ki, o gölün quruması
sürətlə gediləcək. Ondan sonra da baxın, artıq ediləcək bir variant yoxdur deyərək, belə deyək, çox ciddi mənzərə faciə qarşıya çıxacaq. Urmiya gölünün quruması bizim o bölgələrimizdəki insanımızın oradakı həyatını, onların orada qalmasını, varlığını təmin edən məsələdir. Ona görə də insanlarımız bu cür ortaya atılan ssenarilərə inanmamalıdır və bu cür ortaya atılan ssenarilərlə öz haqlı tələblərindən geri çəkilməməlidir. Bizim insanımıza sizin də vasitənizlə, bütün vasitələrlə izah edilməlidir ki, bu ortaya atılan variantlar, ssenarilər hər yolu deyil. Bu vaxtı uzatma və başarlatma metodlarıdır. Ona görə də insanlarımıza əslində bu problemin indiki, bu andakı çözümü nədir? O yolu göstərmək, o yolu onlara izah etmək və onlar da bu tələblərini də bu şəkildə davam elətdirməlidir ki, niyə bu zamanı uzadırıq? Bugün əgər bunun çözüm yolu varsa, niyə bu çözüm yollarına əl atılmır? Bu bir. İkincisi də sizin də vurguladığınız kimi, qardaşları üz-üzə qoyma məsələsidir ki, sabah da vurgulasın ki, baxın, bu prosesdə Azərbaycan belə elədi və s. və s. Amma onların niyyətlərinə çatması, bu ssenariləri, bu məkirli ssenariləri düşünənlərin öz niyyətlərinə çatmasına nail olmamaları üçün ki, biz imkan verməməliyik onlar çatsınlar. Biz insanlarımıza səsimizi, haqlı səsi duyurmalıyıq, izahat işləri aparılmalıdır. Mütəmadi olaraq bu mariflənmiş aparılmalıdır ki, bunların hamısı başallatma, qardaşları üz-üzə qoyma, vaxtı uzatma, əslində Urmiya gölünün qurudulmasına xilas olma yolları deyil. Urmiya gölünün qurudulmasının qarşısının alınması çox rahat şəkildə həyata keçirilə biləcək indi prosesdir. Amma çox təəssüf ki, o yoldan danışan yoxdur ki, o hansı addımlar atılmalıdır. Bax, bu insanlarımıza izah olunmalıdır. Onlar bu məsələləri ortaya atmaqla istəyirlər ki, insanlarımızın haqlı etiraz səslərini azaltsınlar. Görürlər ki, bir-birinin ardınca etiraz aksiyaları, etirazlar davam edir. Urmiya, Təbriz qoşulur, Təbrizə müxtəlif şəhərlər, müxtəlif ölkələrdən dəstəklər gəlir və s. Ona görə onlar bu prosesin qarşısını almaq üçün əslində addım atmamaq, amma bu prosesin qarşısını alma məqsədi daşıyırlar ki, buna da insanımız artıq ciddi şəkildə yanaşmalıdır və öz haqlı tələblərinin həyata keçməsinə qədər bunun arxasından çəkilməməlidir ki, xeyr, bunun yolları var, indi zəhmət çəkin, bu yolları atın. Bizim başımızı aldatmaqla olmaz. Millətimizin başını kifayət qədər aldadıbsız, artıq bundan sonra millətimizin başını bu qədər də aldatmaq olmaz deyəm. İnsanımıza da bu tələblərini haqlı şəkildə ortaya qoymalıdırlar və bütün insanlarımıza da bu düşüncə və bu marifləndirmə ki, sizin söylüyürdünüz o izahat işləri, bax, o aparılmalıdır. Mən də çox təşəkkür edirəm ki, siz bu işləri aparırsınız və bu işləri aparmaqla da dünyadakı hər yerdəki insanımıza da bunu anladırsınız ki, bunu izah edirsiniz ki, əslində, baxın, ortaya bu cür məkirli niyyətlər, məkirli planlar salınır və biz buna getməməliyik deyə. Buna görə mən düşünürəm ki, indi bizi yəqin ki, bizim Cənubi Azərbaycandakı, İrandakı qardaş bacılarımız da eşidir. Onlar, bax, sizin dediyiniz məsələlərə çox diqqətli yanaşmalıdırlar və öz haqlı tələblərinin reallaşmasının yolları ortadadır və o tələblərində də istirarlı olaraq onların həlli yollarına nail olmalıdırlar. Qənrə xanım, bu son zamanlarda bilirsiniz ki, İran dövləti bu hər fürsətdən istifadə edir. Mövcud müstəqil Azərbaycan dövlətinə, dövlətçiliyinə ziyan vurmağa, böhtan atmağa hər bir fürsətdən istifadə edir. Yəni bu Araz çayı məsələsi də o fürsətlərdən biri, indi onu yaradırlar. Onun üçün, amma bu neçə aydır indi, özəlliklə son ayın içində, yəni son 45 günün ərzində dəfələrcə Azərbaycan hakimiyyətinə hücumlar olubdur, Azərbaycan dövlətinə və dövlətçiliyinə hücumlar olubdur İran rejiminin tərəfindən. Güya orada məscidlər qadağan olunubdur. Güya halbuki bizim bildiyimiz qədər bu son 20 ildə Azərbaycanda daha çox məscid tikilib, nəinki İranın özündə. Ondan sonra öbür tərəfdən İsraillə Azərbaycanın əlaqələrini, Amerika ilə Azərbaycanın əlaqələrini tez-tez sataşırlar. Güya Amerikanın Amerikanın radarlarını Azərbaycan pulla alıbdır. Radar qoyub ora, o radar nə üçündür gündə? Ən yüksək səviyyədə dövlət məhsulları, məqalələr yazırlar, yazdırırlar. Və son zamanlarda Ərdəbildən və Təbrizdən güya bəyaniyələr yayırlar ki, öz dövlətin özüdür Şimali Azərbaycana qarşı və bildiyiniz kimi Şimali Azərbaycana qarşı ikinci televiziyonda açılır.
Bu haqda sizin fikriniz nədir? Və biz həqiqətən də biz təəccüblü qalmışıq. Azərbaycan dövləti nə zaman bunlara cavab verəcək? Yəni bunlar bir televizyon səhərlə açdılar, təxribatlarını davam edirlər. İndi ikincisini də açırlar. Orada İslamçılıq adı ilə fanatizmi dəstəkləyirlər Şimali Azərbaycanda. Bu haqda fikriniz nədir? Nə zaman biz cavab gözləyə bilərik fikir eləyirsiniz? Bilirsiniz, Əhməd bəy, Azərbaycan dövləti hər zaman lazımı cavablarını verirdi. Amma çox təəssüf ki, İran rəsmiləri, İran rejimi Azərbaycan dövləti öz müstəqilliyini qurduqdan bu yana Azərbaycanı bir düşmən olaraq bunu açıq şəkildə deyək, görməyə başlayıblar. Və çünki bilirsiniz ki, Azərbaycan böyük bir vətəndir, Azərbaycan böyük bir Azərbaycanlılar, Azərbaycan türkləri böyük bir millətdir, böyük bir coğrafiyadır və Gülüstan və Türkmənçay müqavilələri ilə bizim vətənimiz, bizim torpaqlarımız, bizim millətimiz iki yerə bölünür və o bizim hamımızın ürəyimizdəki yarı olan o şimal və cənubu Azərbaycan sözləri onunla belə deyək, tarixə düşübdür. Və Azərbaycan xalqı, Azərbaycan milləti, Azərbaycan türkləri tarixin belə deyək, dönəmindən istifadə edərək özünün müstəqil dövlətini qurduqdan sonra çox təəssüf ki, İran rəsmiləri Azərbaycana bir düşmən bir mövqe ilə yanaşdılar və Azərbaycan dövlətinin inkişafında heç zaman maraqlı olmadılar. Amma Azərbaycan dövlətinin əleyhinə olan qüvvələr, Azərbaycanın torpağını işğal edən Ermənistan. Düşünün ki, Azərbaycan müsəlmandır və bu adamlar özlərinə müsəlman deyən adamlar Azərbaycan torpaqlarının 120-sini işğal edən Ermənistanla Xocalıda, Azərbaycanın müxtəlif bölgələrində Azərbaycan türklərini, müsəlmanları soyqırıma məruz qalan qoyan ölkə ilə 1 milyon müsəlmanı Azərbaycan türkünü qaçqın köçkün salıb öz evinə, eşiyinə dönməsinə imkan verməyən bir dövlətlə, Ermənistanla, onun rəhbərliyi ilə sıx münasibətlər qurdular, Ermənistana dəstək göstərdilər. Siz əgər xatırlayırsınızsa, Ermənistan Azərbaycan torpaqlarını işğal edən zaman, o zaman 92-ci ildə Kəlbəcərin işğalından sonra Türkiyə öz sərhəd qapılarını bağladı. Elə təkcə o zaman İran da Ermənistanla sərhəd qapılarını bağlasaydı, Azərbaycan torpaqlarını Ermənistan bu qədər geniş işğal edə bilməzdi və biz torpaqlarımızı işğaldan daha tez ala bilərdik. Amma İran nəinki öz sərhədləri bağlamadı, əksinə Ermənistanla bütün istiqamətlərdə əməkdaşlığı, iqtisadi olsun, siyasi olsun daha da genişləndirdi, daha da onlara dəstək verdi və Ermənistan bu işğalçılıq siyasətini belə deyək, daha da genişləndirdi. Biz bunu yaşadıq və Azərbaycan dövləti də hər zaman bunun doğru olmadığını vurguladı. Bugün siz də vurguladınız, yalandan Azərbaycan əleyhinə din pərdəsi altında Azərbaycanın əleyhinə təbliğatlar aparılır. Əgər bu insanlara siz də vurguladınız ki, Azərbaycanda ilə müstəqillik əldə edəndən sonra nə qədər məscidlər tikilir? Məscidlərimiz ki, Sovet vaxtında onlar istifadə olunmasına icazə verilmirdi, hamısı təmir olunur. Amma bu insanlar doğrudan da məscidləri istəyirlərsə, dini müdafiə edirlərsə, Azərbaycanın işğal olmuş 20% torpaqlarındakı məscidlərin hamısı dağıdılıb, hamısı məhv olunub, onların fotoları, videoları var. Niyə bu insanlar bir dəfə Ermənistanla görüşəndə, Ermənistan rəsmilərinlə görüşəndə, oradakı məscidləri niyə dağıdırsınız, dini abidələri niyə dağıdırsınız, açıqlamasını, bəyanasını səsləndirmədilər və yaxud buna qarşı bir dəfə hansısa açıqlamanı siz duydunuzmu ki, orada bu qədər tarixi məscidlər, abidələr dağılır, biz bir dəfə belə bir açıqlamanı duymadıq. Ona görə də bizim insanımız orada diqqətli olmalıdır ki, bunların hamısı Azərbaycan əleyhinə insanlarımızı qaldırmaq, müsəlmanları qaldırmaq kimi məqsədlər daşıyır. Çünki Azərbaycan müstəqilliyini əldə etdikdən sonra dünyada bir dövlət qurdu və Azərbaycan milləti dünyaya göstərdi ki, o dünyada modern, inkişaf edən və layiq olduğu şəkildə bir dövləti qura bilər. Və Azərbaycan 20 il ərzində inkişaf edərək artıq dünyadan getdikcə daha çox tanınır, getdikcə öz yerini daha yaxşı tutur və layiq, hüquqi və dünyavi bir dövlət quraraq dünya dövlətləri arasında öz yerini tutur. Bu da bir çoxlarını çox təəssüf ki, qıcıqlandırır və ona görə də Azərbaycan əleyhinə bu cür bəyanatlar, bu cür açıqlamalar səsləndirirlər. Amma mənə də gəlir ki, bizim Cənubi Azərbaycandakı qardaş bacılarımız artıq həqiqətləri getdikcə daha da çox görməyə, bilməyə, məlumat almağa başlayıblar ki, bunların hamısı
Azərbaycanın əleyhinə verilən bu açıqlamaların hamısı nə məqsəd daşıyır? Hamısı nə məqsəd daşıyır? Və Azərbaycan nə etməlidir? Azərbaycan öz müstəqilliyini qurandan sonra dedi ki, biz bütün ölkələrlə yaxşı əməkdaşlıq şəraitində inkişaf etmək istəyirik. Amma çox təəssüf ki, bəzi ölkələr Azərbaycanın inkişafını istəməyərək ona əngəllər vurdular. Biz Azərbaycan təbii ki, iş birliyi, əməkdaşlıq quraraq biz müxtəlif ölkələrlə əməkdaşlıq və iş birliyini o ölkələrin maraqları üçün qurmuruq. Biz öz dövlətimizin, öz millətimizin maraqlarını təmin etmək üçün bu əməkdaşlığı, iş birliyini qururuq. Nə etməliyik? Əgər siz əgər hamınız xatırlayırsınızsa, İran dövləti deyildim ki, bizim Xəzərdə öz sahillərimizdə işləyən zaman ki, hansı ki, bu bizim hüquqla, qanunla bizim sahillərimizdə İran təyyarələrinin, İran gəmlərinin Azərbaycan sularına, Azərbaycan hava məkanını pozaraq Azərbaycanı təhdid etməsini hamımız, bütün Azərbaycanlılar çox yaxşı xatırlayır. Ona görə də bizim insanımız artıq mənə elə gəlir ki, hər şeyi anlayır ki, Azərbaycan bu cür açıqlamalar, bəyanatlar, Azərbaycanın əleyhinə yönəldilən fikirlər, bunlar hamısı Azərbaycan dövlətini belə deyək, əleyhinə yönəlmiş açıqlamalardır, bəyanatlardır və Azərbaycanın inkişafını güclənməsini istəməyən qüvvələrin işidir. Çünki Azərbaycanın güclənməsi dünyanın hər yerində yaşayan Azərbaycan türklərinin güclənməsi deməkdir. Bizim o zaman milli liderimiz Heydər Əliyev də bunu vurgulamışdır. Cənab Prezident də bunu vurgulayıb dəfələrlə ki, Azərbaycan dövləti dünyanın hər yerində yaşayan Azərbaycan türklərinin vətənidir, dövlətidir. Və təbii ki, dövlətimiz də gücləndikcə dünyanın hər yerindəki insanımıza daha çox sahib çıxacaq. Və biz görürük ki, gücümüz artdıqca, dövlətin gücü artdıqca bu sahiblənmə, bu gücü artdıqca daha da çox artır. Və bir çoxları da bəziləri var ki, ondan çox ciddi narahatdırlar ki, Azərbaycan dövləti ilə dünyanın müxtəlif bölgələrində yaşayan Azərbaycan insanının münasibətləri çox isti olmasın, onların arasında bir soyuqluq, bir problemlər olsun. Ona görə də müxtəlif məsələlər ortaya atırlar, güya din pərdəsi altında və s. Azərbaycan dövləti, Azərbaycan xalqı, Azərbaycan dövləti vətəndaşları öz dininə sahibdirlər, öz mentalitetinə də, öz ənənəsinə də, öz dininə də sahibdirlər. Amma Azərbaycan dövləti hansısa din pərdəsi arxasında maskalanaraq hansısa niyyətlərini həyata keçirmirlər. Bizim dinə münasibətimiz də səmimidir və dinimizə də çox yaxşı sahiblə çıxırıq, dinimizi də çox gözəl şəkildə dövlətimizdə yaşayırıq. Azərbaycan dövlətində dinlə bağlı heç bir problem yoxdur. Ona görə də hansısa bir insanların məlumatsızlığından istifadə edərək Azərbaycanın əleyhinə kampaniyalar aparmaq istəyənlər artıq onlar öz məqsədlərinə çata bilməzlər. Çünki dünyanın hər yerindəki insanımız artıq bunların Azərbaycan dövlətinin inkişafı əleyhinə, Azərbaycan millətinin inkişafı əleyhinə, Azərbaycan türklərinin əleyhinə yönəldiyini çox yaxşı görürlər. Bəli. Qənli xanım, çox-çox təşəkkür. Bilirsiniz ki, İranda müxtəlif ordunun qolları vardı. İslam qurucu, İslam inqilabını qoruyan ordu vardı. Normal ordu, şah zamanından qalan polisi, hava qüvvətləri, deniz qüvvətləri. Bunların hamısının başında oturan bir Firuzabadi adında birisidir ki, onu Xameneyi özü təyin edir. Yəni, dövlətin silahlı qüvvələrinin ən başında oturan adamdır. Və onun danışıqları ümumiyyətlə dövlətin də danışığıdır. Yəni, bir ordu başqanı olsa da, silahlı qüvvələrin başqanı olsa da, o, onun sözü həm də dövlətin sözü sayılır ki, keçənlərdə bilirsiniz ki, o Azərbaycanı bir təhdid eləmişdi. Təbii ki, çox zəif də olsa bizim nəzərimizdə ən azı Azərbaycan tərəfindən cavab veriləndə, onlar tez geri oturdular, hətta gəldilər, təqsim elədilər. Özlərinin rəsmi xəbər ajansları yaydı. Amma İranın Xarici İşlər Nazirliyi onu güya təkzib eləməyə çalışdı və beləliklə məsələni yumuşatmağa çalışdılar. Bu göstərir ki, bunların qarşısında cavab verəndə bunlar geri oturacaqlar. Onun üçün bizim də təbii ki, biz güneyli olaraq vəzifəmiz, milli vəzifəmizdir ki, Azərbaycan dövlətçiliyindən həmişə müdafiə eləyirik və eləyəcəyik də, eləməliyik də. Dediyiniz kimi, Şimali Azərbaycanın inkişafı bizim üçün böyük bir fərəhdir, böyük bir necə deyək, ondan daha yaxşısını da istərik həmişə, zəif qalması da bizim üçün ziyandır. Onun üçün təbii ki, biz
Azərbaycanın daha güclü olmasını, daha güclü düşmənlərinə cavab verməsinin də tərəfdarıyıq. Çünki qeyri surətdə, əksinə olanda onlar hücumlarına devam edəcəklər. Sizin nəzərinizə, yəni mən sizdən soruşuram ki, necə olur bunların bu təhdidlərini nə qədər ciddi tutulur və ona görə də gələcəkdə cavab veriləcək fikirlisiniz? O cümlədən televizyon məsələsi. O şəxs Azərbaycana qarşı açıqlamalar verdiyindən gedib öz ölkəsi ilə məşğul olsa daha yaxşı olardı ki, Azərbaycan dövlətinin iç işlərinə qarışmaq, Azərbaycan dövləti buna icazə verməz ki, hansısa ölkənin silahlı qüvvələri rəhbəri gəlib onun iç işlərinə qarışsın. Və təbii ki, biz buna qarşı ən ciddi şəkildə etiraz səsimizi ucaldırıq. Amma bilirsiniz, artıq bu Azərbaycan əleyhinə bunların bu təbliğat kampaniyaları da artıq gülüş doğurmağa başlayıb. Yəni, bizim İran içərisindəki insanlarımızın, Güney Azərbaycandakı insanlarımızın haqlarından danışan insanların o dəqiqə bunların səhər televiziya kanalındakı bu televiziya kanalını sadəcə məhz ona görə yaradıblar ki, Azərbaycan əleyhinə təbliğat aparsın, Azərbaycan türklər əleyhinə təbliğat aparsın, Azərbaycan dövlətinin əleyhinə yaradılmış bir televiziya kanalıdır. Bunu da bizim qardaşlarımız, bacılarımız bilsin. Bu kanalın bütün işi gücü Azərbaycan dövləti əleyhinə çalışmaqdır. Azərbaycan insanını yalan yanlış təbliğatlarla güya nəyəsə sürükləməkdir ki, buna da nail ola bilməyəcəklər. Amma oradakı insanımızın haqqını müdafiə edən insanların, səhər danışan, çıxış edən, bu istiqamətdə fikir yürüdən insanların ya səhər kanalında, ya İranın digər televiziya, mətbuat orqanlarında o dəqiqə siyanizmin dostu elan olunması ki, bunlar ona görə bundan danışırlar ki, bunlar siyanistlərin dostudur və s. kimi, bunlar artıq çox ucuz bir təbliğat vasitəsinə çönüb ki, artıq çox qeyri-ciddi də görünür. Çünki artıq hamı başa düşür ki, kim oradakı insanımızın haqqından, oradakı insanımızın pozulan haqlarından danışırsa, kim İran rəsmilərinin Ermənistanla bağlı siyasətini tənqid edirsə, o dəqiqə çıxıb bunlar ona görə belə eləyirlər ki, siyanizmin dostları da artıq bunlar çox ciddi şəkildə gülünc obyektinə çevrilirlər. Çünki bu artıq öz aktuallığını da səsləndirir. Şəxsən mənim özümlə bağlı səhər kanalında olsun, nə bilim digər qurumlarda olsun ki, bizim mən oradakı qardaş bacılarımızın haqlarıyla bağlı və yaxud Ermənistan rəsmiləri ilə İran rəsmilərinin çox dəstək verməsi onlara bu istiqamətdəki fikirlərinə görə o dəqiqə hansısa bir haqqımızda əleyhimizə təhdid dolu açıqlamalar, şərləmələr, hansısa yalan yanlış məlumatların yayılması artıq bizim insanımız bunu başa düşməlidir, görməlidir ki, bunlar hamısı çox ucuz bir təbliğat vasitəsinə dönüblər və bizim insanlarımız bu təbliğatı aparanlara bir kəlmə onu deməlidirlər ki, yaxşı, siz deyirsiniz ki, Azərbaycanın əleyhinə fikirlər səsləndirən insanlar, siz necə az hansı mənəvi haqqınız var, bu haqqı haradan alırsınız ki, siz Azərbaycan insanının qanını tökən, Azərbaycanlını soyqırıma uğradan, uşaqlarının gözünü çıxardan, baş dərisini soyan bir ölkənin rəsmisinə, Serj Sarkisyana sarılaraq, onu öpərək başınızın üstünə çıxarıb dəstək göstərirsiniz. Bütün Ermənistan rəsmilərinə dəstək göstərirsiniz. O insanlar ki, orada Azərbaycan türklərinin, müsəlmanların gözlərini, uşaqlarının gözlərini çıxarır. 20 mindən çox insanı qətlə yetirib müsəlmanı. Və siz bu mənəvi haqqı hardan alaraq kiminsə əleyhinə fikir söylüyorsunuz. Və əgər siz doğrudan da səmimisinizsə, tələsim məsələsində göstərdiyiniz güya ki, bunu müsəlmanlıq kimi göstərirsiniz ki, bu müsəlman təəssüf keçiliyinə görə bu işləri görürsünüz. O zaman niyə Azərbaycan türklərinə qarşı da, müsəlmanlara qarşı da belə bir təəssüf keçiliklə çıxış etmirsiniz və bu Ermənistanla bütün əlaqələrinizi kəsmirsiniz? Niyə Ermənistana bu cür dəstəyinizi geri çəkmirsiniz? Bizim insanımızın bunu sorğulaması lazımdır ki, o açıqlamanı ki, Azərbaycan əleyhinə ki, kimsə verir, danışır o adamlara, o dəqiqə həmin adamlara bax bu sual və bu sorğu ilə müraciət etməlidir ki, siz o haqqı hardan alırsınız ki, əgər siz özünüz belə addımlar atırsınızsa, o zaman sizin ixtiyarınız varmı ki, başqalarının haqqında hansısa bir tənqidi və ittiham edici bir açıqlama verərsiniz? Ona görə də bilirsiniz, təbii ki, Azərbaycan dövləti hər zaman həm dövlətimizə, həm millətimizə qarşı yönəlmiş bu açıqlamalara
cavab verir. Bəlkə də bizim güneydəki qardaşlarımız, İrandakı qardaşlarımız bunun hamısını eşitmirlər. Amma çox təəssüf ki, biz görürük ki, İranın bir sıra rəsmi şəxsləri bu prosesi durdurma niyyətində deyirlər və yeni bir açıqlamalar, yeni hansısa bir məsələlər gəlir. Amma artıq Azərbaycan nə 10 il əvvəlki Azərbaycan deyir, nə 15 il əvvəlki Azərbaycan deyir. Azərbaycan dövləti getdikcə daha da güclənir və Azərbaycan dövləti heç kəsin təhdidləri qarşısında durub sakit dinləmək bir düşüncəsi də yoxdur. Azərbaycana qarşı təhdid edən güclər qarşıda Azərbaycan özünü qoruma iqtidarındadır və o gücünü də getdikcə daha da artırır. Qənirə xanım, mən son olaraq bilirəm, bir 10 dəqiqəmiz var təxminən. Bilirsiniz ki, Güney Azərbaycanda Azərbaycan televizyonları yaxşı izlənilir, çox rahatçasına, həm Türksətdən olduğu üçün, həm sərhət zonalarında özəlliklə antenlə rahatça izlənilir. Güney Azərbaycana güneylilərin tərəfindən yalnız bir dənə media vardı, o da Günas TV-dir. Ona da hərdən parazit və ya siqnal buraxırlar, bəzən çox çətin olur onun tamaşası, onu izləmək və s. Və həmvətənlərimizdən çoxlu suallar var. Vaxtınız olmadığınız üçün mən sualların çoxuna qayıda bilməyəcəm. Mən çox böyük məmnuniyyətlə sabah, bürüsü gün, bəli, sizin nə zaman vaxtınız varsa, mən bütün oradakı qardaş bacılarımıza söz verirəm. Siz bir gün müəyyənləşdirin. Mən onların suallarının hamısına böyük məmnuniyyətlə cavab verərəm. Və onlarla münasibət qurmaqdan da, onlarla danışmaqdan da çox böyük, belə deyək, məmunluq duyaram. Bəli. Çünki onları eşitməyi də əslində mən də çox istəyirəm ki, onları da eşidək. Bəli. Görək onların fikri, düşüncələri, arzuları, istəkləri nədən ibarətdir. Bəli. Biz də öz işimizdə, öz fəaliyyətimizdə onlardan istifadə edək. Ona görə də siz hansı günü müəyyənləşdirirsinizsə, mən televiziyada canlı da gələrəm. Yəni telefon bu günləri belə bir vəziyyət var idi, tədbir var idi. Televiziyada canlı da onların suallarını cavablandırmağa hazıram. Çox sağ olun. Sualların biri, yəni çox bizi həmişə maraqlandıran, həm Günas TV olaraq, həm həmvətənlərimizi. Biri budur ki, bəs İran bu qədər güneyin, üzr istəyirəm, quzeyin haqqında televiziyon açır, radio açır, qəzet çap edir, Azərbaycanın adını qoyur, şimalı, İran və s. Bilmirəm. Nə zaman biz gözləyə bilərik ki, Azərbaycan hakimiyyəti, dövləti xüsusi kanallara güney haqqında verilişlər yaymaq üçün izin versin ki, dövlət qarışmasın bu işə. Sadəcə sadə vətəndaşlar televiziyon açıb güney haqqında proqram yaya bilsinlər. Necə ki, onlar İrandan eləyirlər. Bunu nə zaman gözləyə bilərik? Bilirsiniz, mən sizə bu məsələdə özümün fərqli mövqeyimi demək istəyirəm. Mən hesab edirəm ki, hər hansı bir kanal və qəzetdə deyil, bizim bütün televiziya kanallarımız, bütün mətbuat orqanlarımız, bütün agentliklərimiz ki, biz görürük ki, onların bu məlumatları əldə etdikcə həssaslıqları da daha da artır. Bu məsələyə hər zaman böyük yönəl verməlidirlər. Yəni, söhbət təkcə bugün Urmiya gölü ətrafında baş verən hadisə ilə bağlı deyil. Mən ümumiyyətlə düşünürəm ki, vətənimizlə bağlı, yəni bizim vətənimiz böyükdür. Onun içərisində Urmiyamız, Təbrizimiz, hamısı var, Ərzəbilimiz var. Yəni vətənimizlə bağlı, keçmişimizlə, tariximizlə bağlı, bugünümüzlə bağlı, orada baş verən proseslərlə bağlı, oradakı qardaş bacılarımızın səslərini daha geniş duyurmaq üçün bütün kütləvi informasiya vasitələri, yəni hansısa tək bir kanal da deyil, bütün kütləvi informasiya vasitələri daha da çox çalışmalıdır, daha da bu məsələyə geniş yer verməlidir, daha çox həssaslıq nümayiş elətdirməlidir və söhbət təkcə mən heç Azərbaycanda məhdudlaşdırmıram. Yəni söhbət təkcə Azərbaycan dövləti ilə də məhdudlaşdırmayaq. Mən bunu elə Türkiyədəki qardaş bacılarımızı da vurğulayıram ki, mən Türkiyədə səfərdə idim və bu səfər çərçivəsində görüşlərimiz zamanı bəzi mətbuat orqanları ilə də görüşürdük. Mən orada da fikrimi dedim ki, Türkiyəmizdə olsun, Türkiyənin televiziya və mətbuat orqanları bizim İranda, orada Cənubi Azərbaycanlılar, oradakı qardaş bacılarımız tərəfindən də geniş izlənilir. Türkiyə kanalları, mən orada da vurguladım ki, bu məsələlərə daha çox geniş yer verməlidirlər ki, ümumiyyətlə oradakı türklərlə bağlı məsələlərə həssaslıq nümayiş olunmalıdır. Dünyanın müxtəlif bölgələrində bizim insanımızın açdığı televiziyalar var, kütləvi informasiya vasitələri var, qəzetlər var, agentliklər var. Onlar da bu məsələyə həssaslığı artırmalıdır. Yəni, hansısa bir kanal sadəcə və ya iki kanal bu missiyanı üzərinə götürsün
düşüncesinden ben daha çok tabii ki sizin kanalınız büyük bu misyon üzerine götürür ve biz hamımız buna göre teşekkür ediyoruz ki bu güzel işi yaparsınız. Ama bizim demek olar ki dünyanın her yerinde olan, her yerinde olan bizim insanımızın mətbuat vasiteleri, televizyon vasiteleri, gazete, agentliklerinde bu mövzular daimi gündemde olmalıdır. Daim bu meseleler işıqlandırılmalıdır, müxtəlif dillerde yayılmalıdır. Ona göre de ben şəxsən buradan bu çağrışı səsləndirirəm ki, hansısa bir iki kanal deyil, mən dünyanın her yerinde olan mətbuat orqanlarımıza, yəni bizim insanlarımızla əlaqəli olan, müxtəlif dillerde olan mətbuat orqanlarına da bu çağrışı səsləndirirəm ki, bu məsələlərin həssaslığınızı artırın, müxtəlif dillərdə, müxtəlif ölkələrdə bu məsələnin daha çox yayılması üçün gərək hamı əl-ələ versin. Bilirsiniz, biz ittiham, bir-birimizi ittiham mövqeyindən çıxış etməkdənsə, frankas bunu etməliydi, etmədi, mən bunu etməliyəm, o bunu etməlidir. Bizim bugün bir-birimizi ittiham etmə zamanımız deyil. Bugün bizim hamımızın bir-birimizə dəstək verməmiz, bu məsələlərdə həmrəlik nümayiş etdirməmiz və kimin gücü nəyə çatırsa, heç kəs deməməlidir ki, onu frankas etməliydi, niyə etmir, bunu fəsmankas etməliydi, etmir. Hər kəs deməlidir ki, mən nəyi etməliydim və mən nəyi edə bilərəm. Bax, bu düşüncə altında mənə elə gəlir ki, həm kütləvi informasiya vasitələrimiz, həm qeyri-hökumət təşkilatlarımız, dünyanın hər yerində yaşayan Azərbaycan türklərinin, türk insanlarının çalışdığı qeyri-hökumət təşkilatları ki, onların da böyük gücü var. Kif qədər. Onlar hamımız səylərimizi gücləndirməliyik ki, bizim qardaşlarımızın, bacılarımızın, ümumiyyətlə dünyanın hər yerində, harada yaşamasından asılı olmayaraq pozulan hüququ varsa, biz hamımız birlikdə onun səsinə səs verməliyik. Və bu günlərdə belə bir səsə bizim Cənubi Azərbaycandakı, Urmiyadakı, Cənubi Azərbaycandakı, İranın içindəki qardaş bacılarımızın ehtiyacı var və bu günlərdə biz hamımız onların yanında olmalıyıq. Mən çox-çox təşəkkür edirəm Sayın Qənirə xanım. Sağ olun bizə vaxt ayırdığınız üçün. Bir saatimiz qurtardığına görə mən əslində təəssüf eləyirəm. Keşkə biraz da zamanımız olaydı, amma gələcək həftədə müsait olduğunuz bir günü bizə versəniz. Mən böyük məmnuniyyətlə, xüsusilə bizim Cənubi Azərbaycanda, İrandakı qardaş bacılarımızla danışmaq, onların suallarına cavab vermək üçün sizə münasib bir gündə mən böyük məmnuniyyətlə hazıram. Çox-çox təşəkkür edirəm Qənirə xanım. Çox sağ olun vaxt ayırdığınız üçün. Sağ olun. Və beləliklə, əziz vətənlərimiz, verilişimizin birinci qisməti qurtarır, sonuna çatırıq. İkinci qisməti və əsas bölümdə indi mən istərdim ki, Sayın Cavad bəy ilə Sayın Maşallah bəy sizinlə birlikdə olacaq. Urmiya gölü haqqında danışıqlar devam edəcək. Amma bir neçə anonsu, yəqin ki, Cavad bəyin günü olduğu üçün daha çox hazırlığı var. Mən sadəcə Cavad bəyə kömək olsun deyə biraz qulluğunuzda oldum. Bir neçə anonsları bir daha deyim ki, Təbrizdə, Urmiyədə, Qoşaçayda, Sulduzda elanlar verilib, Tehranda elamiyələr verilibdir piketlərə, təzahüratlara. Həmçinin Ərdəbil və Ərdəbil ostanındakı şəhərlərin hamısının təzahürat günləri, piket günləri də və saatları da elan olunubdur. Amma hələ bəyanat tam açıq olmadığı üçün biz onları oxumuruq. Amma bunu deyə bilərik ki, Ərdəbil və Ərdəbilin ustanında olan şəhərlərin hamısının piketlərə bəyanatı 1-2 günün ərzində bütün saytlara qoyulacaq. Bizə gələn məlumata görə biz dəqiq bilmirik nə zaman və necə. Amma hər halda böyük təzahüratlara hazırlıqlar çox ciddi surətdə devam edir. Və mən bir daha öz növbəmdə təbrik deyirəm millətimizin bu qədər gözəlcəsinə ayağa qalxmasını, öz hüququndan müdafiə eləməsini və vətənindən müdafiəsi. Bugün artıq bu vətən davasıdır. Ayrı bir məsələ yoxdur burada, ancaq vətən. Ya Azərbaycanı qurtaracaq, ya da Azərbaycanla birlikdə öləcəyik. Yəni, bundan sonra başqa çarəmiz qalmayıbdır. İndi o nöqtəyə gəlib çatmışıq. Onun üçün qısa bir 5-6 dəqiqəlik arayla sizlərdən ayrılırıq. Bizimlə olduğunuz üçün sağ olun, amma verilişlərimiz devam edir. Cavad bəy, İsmail bəyliyinin Maşallah bəyin programı. Bizimlə qalın lütfən.